Xalqın inkişafının qarşısını bu cür almaq ən azı cinayətdir. 200 il bundan qabaq bir Alman filosofunun dediyi bir söz var ki, o millət ki bir adamdan asılı vəziyyətə düşür, o millətin ki xilası bir adamın əlindədir, o milləti ki cəmi bir adam xilas edir, həmən millət cəzaya layiqdir. Ona görə də bugünkü vəziyyət bizim özümüzün cəzamızdır. Bu hökumətin fəaliyyəti isə ondan ibarət olub ki, insanları aç saxlayır, sonra 5 manat maaşını artırır, 5 dəfə başına millət qoyur ki, görürsün mən sizin maaşı uzatırdım. Əziz qurbanlarla hər dəfə sizinlə görüşə, böyük sevincə gəldim, bildirmək istəyirəm və bu cür qarşılanmaya, bu cür hörmətə görə də sizə böyük təşəkkürümü bildirirəm. Azərbaycanda mövcud olan ədalətsizlik problemidir. İnsanların haqq ədalət tapa bilməməsi problemidir. İnsanların hər şikayət etmək haqqında fikirləşməsi və şikayət yeri tapa bilməməsi problemidir. Hətta şikayət edəndə belə həmin şikayətinin nəticəsi olmaması problemidir. Yəni bütün bunları yaradan da ölkədə baş alıb gedən o özbaşınalardır. O qanunsuzdadır, o məmurlar başınalarıdır. Bu siyasət, xalqa biganəli siyasətidir. Çəkib kimi balam getdi gəl. Meydi qaldı, gəlməmə meydi qaldı. Nə mənim Azərbaycanımın bozdu, neyvaz oğlu oldu. Mənim balalarım ölkələrdən meydi qalsın mən istəyəm. Dedim, gelim, deyim, deyim. Deyim, ölürəm acımdan, Qurana almasın. Prezident özü soğula yaşayabilir. Qurban olum sənə, mən bu 11 oktyabrı çoxdan gözləyirdim. Mənim oğlum Cəmhəri mənim qolumun içində canlarım. Mən onu öpbəyə, yer tapmamışam onun yara yerindən, 18 dənə bədənində yara yeri. Qolumun üstündə canları, Ağdam bölgəsində. 2 ili mənim üçün Azərbaycanda o oğlumun 2 dənə körpə balaları var, özüm də 6 dənə şeyvan alıram. Kazimir onunla, ekim susam, heç kim yok, dedik. Alalım beş sirvan, derman alalım üç sirvan, ben neler yapayım? Bir baktı ben, öyle bir kavayette iş görmüşüm, terbiye edip. Yok, böyle iş görmüşüm. Kıymet veren yok, çok sarsılıyorum. Bəs mənim balalarımın günahı nədir?
Nə yaşasın mənim körpələrim, dümçələ atsan, dedim. Mənə baş var, görürüm.